Salyan rayonunun Quyçu kəndində canavar sakinə hücum edib. Belə ki, 36 yaşlı Vüsal Abbasov səhər saatlarında qoyunları örüş sahəsindən buraxıb və bir müddət sonra canavarın qoyun sürüsünə hücum etdiyini görüb. O heyvanları yırtıcıdan xilas edən zaman canavar onun özünü yaralamağa çalışıb. Kənd sakini canavarı boğaraq öldürüb. Hadisə zamanı Vüsal Abbasov xəsarət almayıb. Mənə hücum elədi. Ona görə mən başladım onu müqavimət göstərməyə. Onu ağacla, sonra əlimlə tutdum onu, boğaraq itlərin sahəsində öldürdüm onu. Tutanda itlər də daldan kömək elədi, yapışdılar canavara, onunla öldürdü. Ümumiyyətlə, burada neçə atı yiyib, bu qoşu da burada bir həftədə üç atı idi burada. Qoyunlara da hücum edirlər. Rast gəldim mənə, yaxşı qutardım, mən də cəld oldum, öldürdüm onu.